Daşkəsən rayon sakini bıçaqlanıb. 22 yaşlı Günel Abbasova qarnın sağ nahiyəsinin kəsilmiş yarası xəsarəti ilə xəstəxanaya yerləşdirilib. Yaralı dərhal əməliyyat olunub. Məlumata görə qadın ailə münaqişəsi zamanı həyat yoldaşı tərəfindən bıçaqlanıb. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Daşkəsən rayonundan Abbasova Günel adında bir xanım, xəsarətlə bir xanım gətirilmişdir. Deməsinə görə ona xəsarət yetirmişlər. Xəstə təcili əməliyyat olunmuş, qaraciyərin yarası tikilmiş, hal-hazırda xəstənin müalicəsi davam etdirilir. Vəziyyəti orta ağırlıqdadır.